Bəxtinə, taleyinə vətən uğrunda şəhidlik yazılmış eloğullarımızdan biri də İqbal Zəkioğlu Babayevdir. O, 1995-ci il sentyabr ayının 10-da vətənin paytaxt şəhərində Bakıda doğuldu. İxtisasca hüquqşünas olan atası Zəki Babayev oğlunun doğum şəhadətnaməsinə İqbal adını yazdırarkən Tanrıdan öz övladına uğurlu taleyi arzulamışdı. Buna görə də həmin mənanı özündə ehtiva edən İqbal sözünü ona şəxs adı kimi seçmişdi. Əlbəttə, Zəki müəllim yanılmamışdı. Çünki İqbal həyata qədəm qoyduğu ilk gündən onun ümidlərini doğrultmağa başladı. 25 illik ömrünün hər pilləsinə uğurla qalxdı. Həm dərs əlaçısı oldu, həm də həyat imtihanlarından əla qiymətlər aldı. Öz babası, tanınmış şəxsiyyət Əşrəf Əlimirzəyevin şöhrətini daha da artıran bir növ oldu. Babası kimi o da vətənin çiçəklənməsi üçün iqtisadi töhfələr vermək istədi. Elə buna görə də özünə ixtisas olaraq iqtisadçı peşəsini seçdi və bu sahə üzrə həm Xəzər Universitetində, həm də Azərbaycan Əmək və Sosial Münasibətlər Akademiyasında müvafiq ali təhsil aldı. Ancaq 2020-ci ilin 14 iyul tarixində həmyerlisi general-mayor Polad Həşimovun öz əskərləri ilə vuruşa-vuruşa Səngərdə şəhid olması İqbalın planlarını dəyişdi. O, həm generalın qisasını almaq, həm də vətən torpaqlarının düşməndən azad edilməsinə real təhvə vermək üçün əlinə silah götürdü. 2018-19-cu illərdə Naxçıvanda insaylı hərbi hissədə xidmət keçərkən əldə etdiyi bilik və təcrübəni bütünlüklə düşmənlə mübarizəyə səfərbər edərək cəbhəyə yollandı. İqbalın döyüş yolu düşmən üzərində qələbədə mühüm strateji əhəmiyyətə malik olan Füzuli rayonundan keçdi və o, 2020-ci ilin 21 oktyabr tarixində burada qəhrəmancasına şəhid oldu. Ölümündən sonra İqbal Babayev Azərbaycan Silahlı Qüvvələrinin Ali Baş Komandanı Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə vətən uğrunda medalı ilə təltif edildi. Hazırda o, Qəbələ şəhərindəki qəbristanlıqda öz doğmalarının yanındakı məzarda uyuyur. İqbalın son mənzili güllərlə bəzədli və həmin güllərdən yayılan vətən qoxusu onun şəhid nəfəsinin gəldiyindən və diriliyindən xəbər verir. Bu baxımdan şəhidin atası Zəki Babayevin söylədikləri ibrətamizdir. Bizim torpaqlarımız 30 il ərzində işğal altında oldu. Bu müddət ərzində biz bir məğlub dövlətin vətəndaşları kimi baş aşağı olduq. Amma bu müddət ərzində həmin torpaqları azad eləməyə qadir olan vətənpərvər insanlar, qəhrəmanlar yetişdi. Bizim generalımız Polad Həşimovun qisasını almağa qadir qəhrəmanlar yetişdi və cəmi 44 gün ərzində torpaqlarımızı işğaldan azad elədilər. Dövlətimiz dünya səviyyəsində daha da yetkin bir dövlət kimi tanındı. Müharibə təcrübəsində yeni bir səhifə açdı, tarix yazıldı Azərbaycan ordusu tərəfindən. Müzəffər ordumuz cəmi 44 gün ərzində azad elədi bu torpaqları. Himnimizin mətnində bir söz var. Hüququndan keçən əskər hərə bir qəhrəman oldu. Belə bir mətnində söz var. Orada qeyd olunan hüquq yaşamaq hüququdur. Ən müqəddəs hüquqlardan biridir. Yəni şəhidlərimiz gözlərini yummadan bu torpaq üçün öz canlarından keçdilər. Anası Ülviyə Babayevaya gəldikdə isə onun qəlbinin tərcümanı olan hər sözdə İqbalın surətini görmək olur. Yəni, həyatda qısa ömür yaşadı, amma mənalı yaşadı. Həmişə qəlblərdə yaşadı da İqbal. İqbal kimi yəni bütün uşaqlar deyirəm, 3000 iqid qəhrəman balaları. Elə bütün analar da danışanda görürüm ki, elə bir hamının uşağı İqbal kimi, yəni vətənpərvər, ananı sevən. Həmişə deyirləri, ananı sevin, vətənini də sevin. İqbal belə bir övlad idi.
Qeyd edək ki, şəhid İqbal Babayevin şəhadətinin 2-ci il dönümü münasibəti ilə həm Bakı şəhərində, həm də Qəbələdə onun dəfn edildiyi qəbristanlıqda anım tədbirləri keçirilmişdir. Şəhidin adının əbədləşdirilməsi məqsədi ilə həm Bakı, həm Qəbələ şəhərlərində eyni zamanda onun xidmət etdiyi hərbi hissədə müvafiq xatirə abidə nümunələri və guşələr yaradılmışdır. Əlbəttə, indi İqbal cismən aramızda deyilsə də onun ruhu bizimlədir. Ruhun şad, son mənzilinsə daim abad olsun şəhidim. Aydan Həmidqızı, Mehdi Abbasov, Saraf Əfəndiyev, Qəbələ TV.